İndi sizə aprel şəhidlərindən biri kapitan Mühit Orucovun qəhrəmanlığından danışacağıq. O, kəşfiyyatçı kimi fərqlənib, xidməti tapşırıqları yüksək peşəkarlıqla icra edib. Bugün vətən uğrunda şəhidliyindən 10 il ötür. Vətən bizim anamızdır deyiblər. Vətən təkcə yurt deyil, vətən həm də torpaqdır. Torpağı qibləgah edənlər isə uğrunda canını fəda edən qəhrəman şəhidlərimizdir. 2016-cı ilin aprel döyüşlərində qəhrəmancasına şəhadətə ucalan şəhidimiz xüsusi təyinatlı qüvvələrin kəşfiyyat taborunun komandiri, kəşfiyyatın Mixaylosu kapitan Mühit Orucov da torpağı vətən edən qəhrəman şəhidlərimizdəndir. Onun Mixaylo adlandırılıb. Bununla əfsanəvi partizan, Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadəyə bənzədilməsi də təsadüfi deyil. Öz döyüş yoldaşlarımız arasında, şəxsi heyət arasında kəşfiyyatın Mixaylosu adlandırırdıq. Nəyə görə? Ani döyüş vaxtı qərar qəbul etmə qabiliyyəti yüksək olduğuna görə, döyüş bacarığı yüksək olduğuna görə, şəxsi heyəti düzgün istiqamətləndirdiyinə görə elə adlandırmışıq. Mühidin hərbi marağı isə uşaq vaxtlarından yaranıb. Torpaqlarımızı işğaldan azad görmək istəyi onun özü ilə bərabər böyüyüb. 900 sinif əlaçısı olmaqla yanaşı, məktəbin ictimai işlərində fəal iştirak olub. O uşaqlığından böyüdüyü mühit onun bugün bu şəhadətə yüksəlməsinə səbəb olur. Çünki onun doğulduğu bu kənddə uşaqlıq illərində Müharifəli kəndində döyüşlər gedib. Qanlı qadalı günlər görüb. Onun oyuncaqları, kilizlər, mərmilər oyuncaqları olub. Onun musiqisi isə güllə səsləri. Arzusunun arxasınca gedib. Hərbi liseyi və Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbi bitirəndən sonra xüsusi təyinatlı qüvvələrin kəşfiyyat tabor komandiri vəzifəsinədək yüksəlib. Xidməti dövründə Ali Baş Komandan tərəfindən xatirə saatı, eləcə də orden və medallarla mükafatlandırılıb. Mühit Orucov həmişə öz nailiyyətlərindən, öz fəaliyyətlərindən bizə danışırdı ki, hərbi peşəsi belə peşədir, gözəl sənətdir. Mühit Orucov həmişə biz sinif yoldaşların içində seçilirdi. Öz igidliyindən, öz cəsarətindən. Mühit Orucov belə deyirdi. Deyirdi ki, ya general olacam, ya şəhid olacam. Elə də oldu. Mühit Orucov şəhid oldu. Kapitan Mühit Orucov aprel döyüşləri zamanı Goranboy istiqamətində şəhidlik zirvəsinə ucalıb. Göstərdiyi qəhrəmanlığa görə ölümündən sonra igidliyə görə medalına layiq görülüb. Mən elə bilirdim ki, mənim qardaşım bir hərbiçidir, amma Mühitin belə qəhrəmanlığını mən Mühit şəhid olandan sonra bildim. Mən yox, bütün rayon bildi, çünki Azərbaycan bildi ki, bu Azərbaycanın, kəşfiyyatın, ordunun Mixaylosu olub. Bunu özü sağlığında qazanıb bu adı. Bəli, şəhid kapitan Mühit Orucovla nəinki doğulduğu Fərəhli kəndi, bütöv Azərbaycan fərəh duyur. İki oğlu da atalarının qəhrəmanlığının qürurunu yaşayırlar. Şübhəsiz ki, ruhu da şaddır. Çünki arzusu həyata keçib. Torpaqlarımız işğaldan azad edilib. Alməmməd Nəbiyev, Elmar Qasımov, Günel Habil qızı, ASTV xəbər.